hoş gördük. Bugün ekonometrikadan sayıca 8. dersimizdir. Bugünkü dersimiz Continuous Random Variables. Yani kesilmez tesadüfi değişenler. Kesilmez tesadüfi değişenler. Biz geçen derste izah etmiştik ki tesadüfi değişen ne demeydi ve hemçinin de diskret değişen ne demeydi. Diskret değişen fikse olmuş kıymet alır. Mesela yani, ailedeki mesela adamların sayı. Yani bir ailede yani tamla, kesirle veya rasyonal ədədlə sayı olabilmez. Olsa yani natural ədədlə sayı olmalıdır. Çünkü mənfi olabilmez bu aydındır. Ama mesela de ki müəyyən bir mesafe, yani mesafenin bölgüsü veya ki mesela müəyyən temperatur mesela veya başka bir mesele, onlar ne deyir? Continuous olur. Yani kesilmez değişiyor. Mesela insanların boyu, insanların çekisi. Ümumiyyətlə, ekonometrikada daha çox kəsilməz dəyişənlər istifadə olunur, amma kateqorik və diskret variable-lar da istifadə olunur. Dərsimizi keçməzdən əvvəl sizdən xahişim odur ki, kanalımıza abunə olun, zınqırov düyməsini basın ki, yeni gələn videolara yəni, tez xəbərdar olasınız və tez də baxa biləsiniz. Kitabımız, yəni yenə də qeyd etdiyim kimi, Introduction to Econometrics, Christopher Dougherty'nin kitabıdır, 5th edition. Çox belə o biri kitablarla da yani eyni seviyeli kitabda yani fark etmez bu tipte yazılan kitapların yani eyni seviyelidir. Siz bu kitabdan da götürüp yani endir edip internetten götürüp ya alıp ya necəsə elde edip bunu okuyabilirsiniz ve etraflı daha da məlumat elde edebilirsiniz. Elbette ki bizim burada verdiğimiz məlumatlar daha kısa ve daha da yani konkretleştirilmiş məlumatlardır. Müəyyən bir overview'dur. Geniş məlumat elde etmek için kitabı elde edip okuyabilirsiniz. Demek, yine devam edirik. Biz probability primer, yani ehtimalın o esas lazım hissələri ve statistikanın bazı məlumatları vermeye. Demek, bugünkü bizim dersimiz continuous random variable'dur. Yani kəsilməz təsadüfi dəyişənlər. Təsadüfi dəyişən niyə deyil? Çünki bizim bir gözləmimiz varsa, bizim müşahidəmiz varsa, o müşahidədə müəyyən bir diapazonda hər hansı bir rəqəm alına bilər. Məsələn, bayağı dediğim misalda Azərbaycan əhalisinin orta boyu, məsələn 50 və ya 60 santdan başlayaraq yeni doğulmuş çağadan körpədən tutaraq, yəni deyək ki, məsələn 2 metr yarım boya qədər müxtəlif boylar alına bilər. Yəni müxtəlif, yəni parametrələrdə, müxtəlif, yəni qiymətlərdə alına bilər. Buna deyək continuous. Keçən dərslərimizdə biz keçmişdik discrete random variable nə deməkdir? Yəni kəsilən, finit təsadüfi dəyişən nə deməkdir? Təsadüfi finit təsadüfi dəyişən yəni müəyyən bir konkret bir qiyməti var. Yəni məsələn deyək ki, sizin əlinizdə kazino daşı varsa, onu atırsınız. O 1-dən 6 kimi məsələn bir qiymət ala bilər. Yəni 1.2 ala bilməz, 3.5 ala bilməz. Ona görə bu finitdir. Və ya məsələn yenə dediyim kimi əhalinin yəni ailənin içindəki insanların sayı və ya sizin deyək ki, məsələn, qələmdanınızdakı qələmlərin sayı və insanların qələmdanındakı qələmlərin sayı və s. Yəni, mən bir random olaraq misallar gətirirəm ki, siz təsəvvür oyansın ki, yəni, discrete nə deməkdir, continuous nə deməkdir. Və burada gördüyünüz kimi onun paylanması vardı. Məsələn, 2-dən 1 qiyməti alınırdı, ümumi 36 qiymətini 2 dənə kazino daşını atdıqda bu qiymətləri alırdı, 3-dən 2 dəfə, 4-dən 3 dəfə və s. Lakin, continuous, yəni, belə deyək, kəsilməz təsadüfi dəyişən isə müəyyən bir diapazonda qiymət alır. Məsələn, belə götürə bilərik. Belə bir, yəni bizim gözləmimiz var. Sabahki temperatur və ya ki, məsələn, bugünkü temperatur və ya ki, məsələn, il ərzində Azərbaycandakı temperatur hansı rangedə dəyişir? Məsələn, burada Fahrenheit-lə verilib göstərir. 55 və 75 dərəcə arasında. Məsələn, bu ay 55 və 75 dərəcə arasında. Nə inanılmazdır, çünki 55-75 olması biraz çox olar. Amma deyək ki, hər hansı bir ayda 55 və 75 dərəcə arasında bərabər paylanmış şəkildə, yəni burada bir şərt də var, bərabər paylanmış şəkildə. Çünki 55-dən 75-ə dərəcədə alınan o şeydə temperaturlar yoxdur. O temperaturların hamısının ehtimalı bərabər fərz edirik və bərabər səviyyədə və bu bərabər ehtimalla temperatur, bu ayın temperaturu ölçülüb, məsələn, belə bir cədvəl yaradılıb.
55 və 75 dərəcə arasında müəyyən bir, məsələn ki, müəyyən bir müşahidə aparılıb bu region üçün, məsələn, yanvar ayında 55 və 75 dərəcə arasında temperatur dəyişir. Yəni 55-dən aşağı olmur, 75-dən yuxarı olmur. Yəni burada məqsəd odur ki, 55 və 75 dərəcə arasında temperatur müxtəlif temperaturlar ola bilər, fərq etməz. Bu, yəni 55.2 də ola bilər, 73.1 də ola bilər, fərq etməz. Əsas odur ki, 75.1 olmasın və 54.9 olmayacaq. Çünki biz bunun ehtimalı budur. Yəni, yenə də qeyd etdiyim kimi, ehtimalla real hadisə başqa şeydir. Çünki biz burada ehtimal edirik, amma real hadisədə tam fərqli şeylər ola bilir. Məsələn, elə ola bilər ki, məsələn, buzlaşma olsun, soyuq olsun, bu artıq egzogen faktorlardır. Və burada, məsələn, dediyim kimi deyə, yəni müxtəlif qiymətlər ala bilər. Bu kəsimdə, yəni 55 dərəcədən 75 dərəcə Fahrenheit üzü müxtəlif qiymətlər ala bilər. 55 tam, baxın, burada verib nöqtə 47, 39, 27 və s. Yəni bu tamla, məsələn, müxtəlif rəqəmlər ala bilər. Çünki bu ölçü vahidi kəsilməzdir. Yəni o arada tam qiymətlər alır. Rasional qiymətlər alır, tam qiymətlər alır. Deməli, deyək ki, məsələn, 55 ilə 56 dərəcə olan temperatur, 56-dan 57 dərəcə olan temperatur, yəni bu aralıqlar falanlar, biz bunu bölsək müəyyən bir segmentasiyaya və tam olaraq özümüzün dərk etsək, məsələn, deyək ki, 55-56 dərəcə bu diapazonda hansı ehtimallandı, bu diapazonda hansı ehtimallandı, deməli, biz nə edirik bunu? 55-dən 75-ə qədər olan hissənədir, 20 dərəcədir, bunu 20 hissəyə bölsək, hər birinə ayrıca bir ehtimal versək, nə olacaq? Bizim burada, mən indi izah etməyə çalışacağım, deməli, bizim burada, yəni bu bütöv bizim tam ehtimal bu 1-ə bərabər, yəni 100%-dirsə, 100%-dirsə, bunun 5% nədir? Bu hissəyə düşəcək. Tamam mı? 5% bu hissəyə düşəcək. Yaxşı, başqa, yəni, ya ki, məsələn, 55-dən 57 olsa nə olacaq? Şu artıq orada nə qədər düşəcək? Orada düşəcək artıq 5%, yəni düşəcək orada 10%. Məsələn, bu formada 56-dən 57 5%, 5% bu, 5% bu olacaq 10%. Və belə-belə hər bir hissə 5%. Deməli, bərabər paylanmış ehtimal, yəni bərabər paylanmış kəsilməz dəyişənin ehtimalları, yəni aldığı qiymətin ehtimalları hər biri ayrıca bərabər olur, 5%-ə bərabərdir. Bunlar hamısı tam olaraq bir-bir üst-üstə gəldi. Nə verir bizə? 20, deməli 100% verir bizə. 20-ni 0.5-ə vuranda 1 eləyir bizə. Yəni tam bizim nəyimizi verir, ehtimalımızı verir. Və onun bizim diskretdə biz nə deyirdik? Deyirdik ki, məsələn, diskretdə bizim konkret bir rəqəmimiz var və o rəqəmin aldığı qiymət var. Məsələn, deyək ki, bizim əlimizdə bir belə deyək, simmetrik bir pul var, yəni coin, bir moneta var. Onun bir tərəfi, məsələn, deyək ki, 1-dir, bir tərəfi də 0-dır. Və ki, məsələn, bir tərəfi deyək ki, nədir ona, head and tail deyirlər. Biri başlı, birində qartaldır. Yəni, bu formada deyirlər. Yəni, atanda, yəni, bu tərəfində və o tərəfində düşmə ehtimalı nəyə bərabərdir? Onlar bir-birinə bərabərdir, hər biri 50%-ə bərabərdir. Doğrudurmu? Burada da eyni ilə biz ehtimal veririk. Deyirik ki, məsələn, 55 ilə 75 arasında bizim şərtimiz olur. Yəni, bizim bu paylanmada şərtimiz olur. 55-dən 75 arasında, yəni 55 qiymətindən 75 qiyməti arasında bizim funksiyamız, ehtimalın funksiyası, yəni ehtimal funksiyası 0.5-dir. Yəni hər biri 0.5 alır. Yəni bunu 20 hissəyə bölsək, hər birinə bir qiymət versək, o qiymət nədir? 1 dərəcədir. Yəni deyək ki, məsələn 55-dən 56 dərəcəyə qədər alınan o şey yoxdur, diapazon yoxdur. 5%-dir. Növbəti 56-57-də məsələn 58-i, o da 5%. 61-dən 62-yə 5%-dir. Yəni o temperaturlar hər biri 5% alır. Amma bir növbəti şərtimiz nədir? Bizim constraint-imiz də var burada, bu məhdudiyyətimizdə. Məhdudiyyətimiz odur ki, X-in 55-dən kiçik və 75-dən böyük qiymətləri 0 ehtimaldır. Yəni, onun ehtimalı 0-ə bərabərdir.
Yine deyir, bu ehtimaldır. Yani real hadisəni əks etdirmir. Real hadisədə fərqli bir şeyler olabilir. Çünkü biz real hadisəyə artık biz harda rast gələcəyik, artık ekonometrikada müəyyən bir data götürəcəyik ve o datanın tətbiqi ilə biz real hadisələri ölçəcəyik ve hesablayacağız. Deməli ne oldu? 55'dən 70. Burada biz hər hansı bir rəqəm hissəsinin diapazonunu götürüb, yəni məsələn deyək ki 60'dan deyək ki 65'ə qədər olan hissə yoxdur mu? Yəni buradan bura qədər olan hissə vardı, düzdürmü? Biz bu bura qədər olan hissənin ehtimalını hesablamaq üçün necə 65'dən 60'ı çıxacaq? Yəni adici bir inteqraldır bu. Yəni adi bir sadə bir inteqral. 65'dən 60'ı çıxacaq. Nə qalacaq orada bizdə? 5 qalacaq. 5-də vuracağı 5% olacaq. Nə qədər? 25%. Demək buranın, yəni biz bu düstura uyğun olaraq, yəni bu şərtə uyğun olaraq deyə bilərik ki, tamam da 60'dan 65 Fahrenheit'e qədər olan o temperaturun ehtimalı sabah üçün nə qədərdir? 25%-dir. Və ya məsələn deyək ki, 70'dən belə bu hissədən deyək ki, məsələn 70 deyək ki, məsələn 2-yə qədər olan, məsələn deyək buranı qoy 72 qədər olar. Bu hissədə nə qədərdir? Demə nə edəcək? 72-dən 72. Tamam. 72-dən 70-i çıxacaq. Nə qalacaq bizdə? Bizdə qalacaq 2. 2-ni də vuracağıq nəyə? Yəni vuracağıq burdakı hansı ki, burdakı 0.5-ə, yəni hər bir bölüm, yəni 70'dən 71'ə hər bir dərəcə bizə və dərəcə necə? Yəni 70'dən 71'ə qədər olan istənilən qədər dərəcələr var. 70.1, 70.2, 70'dən milyonda 100 neçə falan fərq etməz. Onların hamısının birlikdə, yəni ehtimal nə qədərdir? 5%-dir. İkisinin birlikdə cəm olduğu, yəni 70'dən 71'ə, 71'dən 72'ə 2 dərəcə olduğu üçün hər birini nəyə vururuq? 5%-ə vururuq. Nə oldu burada? Bunların ehtimalı olacaq 10%. Tamın, yəni bütün bu hissənin gəlin buradan mən belə eləyim. Bütün bu hissəni, yəni buradan bura qədər olan hissəni, yəni bütün bu diapazonu götürsək, bütün bu diapazonun hissəsi bizə nə qədər verəcək? 100%-li bir ehtimal verəcək. Yəni tam, yəni 1-ə bərabər olacaq. Yəni bir əmsaldır 100%-dir. Belə. Yəni tam belə buna bərabər olacaq. 100%-li ehtimal olacaq. Amma ondan qıraqda nə varsa, məsələn 75-dən yuxarı çox və 55-dən aşağı nə varsa, onlar da yəni eyni ilə sıfıra bərabər olacaq. Onların ehtimalı yoxdur, sıfıra bərabərdir. Çünki biz ona ehtimal vermirik. Tamam, baxın burada görürsünüz hesabladığı kimi, yəni probability density, yəni deməli ehtimalın sıxlığı. Bizim bu ehtimalın sıxlığı 0.5, bizim nədir? Yəni o ehtimalın, yəni o fx bizim ehtimalın sıxlığıdır. Yəni nə qədər ehtimal alır. Məsələn, deyək ki, bayaq dediyim kimi 75-dən 65-dən 70-ə qədər olan hissə onun ehtimalı nəyə bərabərdir? Əlbəttə ki, onu bir-birindən çıxırıq və onu nəyə vururuq? 0.5-ə vururuq. Olur 0.25, yəni 25%. Yəni bunu tapmaq çox asandır. Amma deyəlim ki, məsələn, elə bir şey ola bilər. Biz onu bayaq verdiyimiz misalda biz onu bərabər ehtimal kimi nəzərə tutmuşduq. Amma bərabər olmaya da bilər. Biz deyə bilərik ki, 65 ilə 75 arasında olan bir temperatur var. Amma bərabər təcili aşağı da onların ehtimalı. Məsələn, 65 dərəcəyə mən daha çox ehtimal verirəm. Nəinki 75 dərəcə və ya 70 dərəcəyə. Yəni, burada artıq biraz fərqli yaranır və buradakı ehtimalın funksiyası da, yəni deməli kəsilməz təsirli dəyişənin də ehtimal funksiyası da, yəni ehtimal sıxlığın funksiyası da fərqli olur burada. Burada nə olacaq artıq? Yəni burada tamam başqa bayaq verdiyimiz bərabər, yəni bərabər paylanmış ehtimaldır. 0-dan 5 vurulsun x, yəni x-in hər hansı bir aldığı qiymət yoxdurmu? Məsələn, 65 ilə 66 arasında orada nə qədərdir? 1-dir. 1-i vursa 0-dan 5 nə oldu? 0-dan 100. Amma burada belə deyil. Burada aşağı düşür. Continuously decreasing, yəni aşağı düşmə var. Yəni qalxma da ola bilər. Yəni məsələn elə bir şey ola bilər ki, başqa olsun. Yəni başqa bir gözləm olsun, orada qalxma olsun məsələn. Fərq etməz. Məsələn, bir şəxsin bir toplumda məsələn ki müəyyən bir məsələn mühasib ixtisası var. Bu mühasib ixtisaslarla bağlı məsələn 100 nəfərlə bağlı, yəni bir sizin əlinizdə data var. Bu 100 nəfər müxtəlif nələri var bunların? Müxtəlif təhsil səviyyələri, müxtəlif də bunların nələri var? Praktikaları var, yəni təcrübələri var. Əlbəttə ki təcrübəsi çox olan maaşı çox olacaq. Deməli burada artıq ehtimal, siz bir özünüzdə bir ehtimal formalaşdırırsınız. Nə yaranır burada? Yəni artım yaranır. Məsələn, əlbəttə ki 5 il təcrübəsi olan mühasibin maaşı ilə 15 il təcrübəsi olan mühasibin maaşı arasında fərq. Düzdür, mən dediyim biraz nisbidir.
Ola bilər ki 15 il təcrübəsi olmasın, 5 il təcrübəsi olmasın qədər bilməsin. Amma mən bir faktoru götürüb, bir faktor üzərində bunu deyirəm, amma siz başqa faktorları da yəni götürüb hesablaya bilərsiniz və deyə bilərsiniz ki, məsələn, bu kriteriyə uyğun olaraq müasib bu qədər alır. Yəni burada nə var? Yəni mən göstərdiyim nədir? Yəni bu halın fərqli bir forması ola bilər. Yəni artım forması da ola bilər. Burada nə olacaq məsələ? Başlanğıcda biz 65 dərəcə, yəni 65-dən 66 dərəcə keçiddə artıq temperaturun, yəni Fahrenheit üzrə temperaturun aşağı düşməsi 20 dərəcədir. Yəni buranın ehtimalı girmir. Get-gedə məsələn aşağı düşür. Get-gedə aşağı düşür və belə bir funksiyadır. 1.5 çıxılsın, 0.2 vurulsun x. Yəni 65 ilə 75 arasında olan temperaturların, yəni x-lərin, bütün o x-lərin bizim x gözləmimiz var. Yəni x-in aldığı qiymətlər var. Düzdürmü? Yəni, x-in aldığı qiymətlər və onun ehtimalları var. Yəni bu fx-imiz onun aldığı qiymətlərdir. Probability density, yəni ehtimalın sıxlığıdır. Məsələn, x-in deyək ki, məsələn 65 ilə 75 arasında olan qiymətindən söhbət gedir. Tamam? Məsələn, burada aşağıda hesablayıb, məsələn 65 olanda 0.20-dir. Məsələn 65 olanda 0.20 necə olur? 1.5 çıxılsın, 65 vur 0.2 ilə 1.3 eləyir. Əlbəttə ki, 1.5-dən 1.3 çıxanda nə olur? 0.10'da nə olur? 2 olur. Düzdürmü? Tam burada mən niyə bunu 6.5 yazdım? 65 olmalıdır. Deyək ki, məsələn, biz bunu hesablayırıq, məsələn, 70 dərəcə üçün. Hə? 70 dərəcə üçün necə olacaq? 70 dərəcə üçün fərqli olacaq. Mən bir dəfəli bu boyda diapazon götürürüm. Siz bir-bir də hesablaya bilərsiniz, fərq etməz burada. Yəni, 70 vurulsun 0.2 olabilir, 1.4. 1.5-dən 1.4-ə çıxanda nə olacaq? 0.1. Artıq nə oldu? Bu 20%, bu da 10%, 30%. Get-gedə, məsələn, bu formada aşağı düşür. Yəni, qiymət, yəni alınan ehtimal. Get-gedə. Amma 75-də, görürsünüz, 75 qiyməti verəndə burada nə olur? 75 vurulsun 0.2. Nə olacaq? 75 vurulsun 0.2 olacaq. 1.5, 1.5 çıxsın 1.5 olacaq 0. Yəni get-gedə aşağı düşəcək və bunların hamısının cəmi birlikdə verəcək bizə 1. Yəni siz bunları aldım çünki mən 1-1 götürmüşəm hərəsindən. Məsələn 65 70 əslində 65 66 67 hamısını hesablasaz, gəlib bunların hamısının cəmi sizə verəcək hamısını 1 100% verəcək. Hesablasanız görəcəksiniz. Amma deyək ki, məsələn 76 götürsək burada artıq avtomatik nə olacaq? 76 olacaq 1.52. Əlbəttə ki, mənfi olacaq. O mənfi artıq ehtimalda mənfi, yəni nəzərə alınmır. Çünki ehtimalı 1-dən 0-dan 100-ə qədər olan tam bir yəni bir faizə yatırır. Yəni elə bil ki, belə deyək də, bir sizin əlinizdə bir tort var. Bu tortun müəyyən bir hissələri var. Hər bir kusok, hər bir hissə nədir? Müəyyən bir faizə yat edir və tam tort 1 deməkdir. Bu da eyni ilə həmin qaydadadır. Demək, görürsünüz, məsələn, biz bu diapazonu götürsək, biz bu diapazonu hesablamaq istəsək, 65 ilə 70 dərəcə olan diapazonu hesablamaq istəsək, yenə eyni ilə, yəni o qaydada, yəni o hissəni götürəcəyik, biz həmin hissənin ehtimalını hesablayacaq. Deməli, bu hissəni, yəni baxın, görün, bu hissəsini hesablayacaq, bir də burdan yuxarıda olan bir hissə var, düzdürmü? Bu hissəni hesablayacaq, düzdürmü? Məsələn, 70-dən 65-ə nə qədərdir? 5-dir. 5-i vururuq 1-ə. Bu nə oldu? Deməli, 5-i vururuq 5-ə, 1-ə, 0.1-ə, elə 0.5, yəni oldu 50%, düzdürmü? 50%. Tamam mı? 50%. Bu nə qədərdir? Bu da 50%, amma bunun yarısı yoxdur. Yarısını çıxırdı, nə oldu? Oldu necə? 25%. Tam nə qədər oldu? Deməli, burdan bura qədər olan hissənin ehtimalı nəyə verdi bizə? Bizə verdi 75%. Qalan bu hissənin nə verəcək bizə? 25%. Yəni, vizual olaraq da biz bunu görürük və başa düşürük ki, bu qədərdir. Yəni, artıq deyil. Hesablama forması da burada verilib, yəni necə hesablanıb? Yəni, biz məsələn, deyək ki, bu hissədə məsələn 75 ilə 70 arasında hesablamaq istəsə, çox asan şəkildə hesablaya bilərik. Deməli, nə edəcəyik biz burada? Yəni, burada götürəcəyik, deyək ki, buradan belə birləşdirəcəyik bu buranı, məsələn, 75 çıxılsın, 70 edəcək 5, 5-i vuracaq 0.1 edəcək 0.5, amma onu böləcək 2-yə, çünki bunun yarısı yoxdur, yəni yarısı var bu formada. Eynilə, obri qaydalarda da belədir, amma bunu hesablamaq üçün bir başqa usul da var. Başqa usul nə demək? Daha rahat usul nə deməkdir? Biz nə edəcəyik? Bizim burada ehtimalın bizə nəyi var? Bizim ehtimalın sıxlığının funksiyası var. Sıxlığın funksiyasını nə edirik? Biz onun integralını alırıq. 1.5 çıxılsın 0.2 x dx bunun
deməli inteqralını alırıq, inteqralını alırıq və inteqralı alandan sonra, yəni hansı qiymətlərdə bunu hesablayırıq? Yəni aşağı qiymət 65, məsələn yuxarı qiymət 75. Siz bunu inteqralını alırsınız və qiymətləri qoysanız, hesablasanız görəcəksiniz ki, sizin cavabınız nə olacaq? 100%, yəni 1 olacaq. Birə bərabər olacaq. Hər bir şey qiymətini yerinə qoysanız, yəni birinci inteqralını alırsınız, inteqralını alırsınız, qiyməti yerinə qoyursunuz. Əlbəttə ki, yəni biraz bizdə belə dəhşət oyadır ki, inteqral bu necə olacaq? Yox, yəni bir problem yoxdur. İnteqral adi bir şeydir. Yəni biz bilirik ki, məsələn, hər hansı bir x kvadratı vardır, düzdürmü? X kvadratı. Biz bunun törəməsini alanda nəyə edirik? 2 2 bunu necə hesablayırıq? X yəni bu əgər bu 2-də 2 gəlir qabağa, x nə olur? 2-dən 1 çıxırıq, qalır 1. Yəni 2. Yəni qayda necədir? N n üstü m-in deki törəməsini alırıqsa biz nəyə bərabər olur? M gəlir əvvələ, vurulsun n üstü m minus 1 olur. Düzdürmü? Bu oldu törəmə. Törəmənin əksi nədir? İnteqraldır. Yəni törəmənin əksi inteqraldır. Məsələn ki bizim yəni x kvadratı biz bunun törəməsini almışıqsa, yəni məsələn törəməsini almışıqsa bu 2x eləyirsə, 2x eləyirsə, amma 2x-in inteqralını alsaq, inteqralını alsaq 2x dx, yəni inteqralını alsaq nə verəcək bizə? Avtomatik verəcək bizə x kvadratı üstə gəlsin s. Yəni sən hansısa bir konstant ola bilər. Niyə? Çünki burada bu burada da ola bilər. Bu sürüşdür, bu tərəfdə qoya bilərik. Eyni, yəni şey ola bilər. Çünki diapazon eynidir. Demək, bu da onun elə bil ki, inteqralı. Yəni müəyyən bir inteqral nə üçündür? Müəyyən bu bizim bu nədir? Probability density. Yəni ehtimalın sıxlığı funksiyası. Bir funksiyanın da qrafiki var, yəni funksiyası var. Bu funksiyanın qrafikinin altındakı o, yəni belə deyək də, sahəni tapmaq üçün nə edirik? Əlbəttə ki, o funksiyanın törəməsini, inteqralını tapıb, yəni onun başlanğıc və son nöqtələri arasında yəni bir-birinə çıxırıq, yəni hesab bir-birinə çıxırıq və həmin nöqtənin sahə. O sahə nədir? O sahə bizim nəyimizdir? Bizim ehtimalımızdır. Yəni 100% ehtimalımızdır, bütün ehtimalımızdır. Yox, əgər bir müəyyən diapazonda ölçürüksə, həmin diapazona çıxırıq, həmin bizə lazım olan ehtimal olan hissəsidir. Belə əziz dostlar, təşəkkür edirəm videomuzu izlədiyiniz üçün. Kanalımıza abunə olun, yeni videoları gözləyin. Biz mütəmadi olaraq bu videoları qoyacaq, bu seriyada olan və digər başqa seriyada olan videoları qoyacaq. Hər birinizə təşəkkür edirəm. Sağ olun.